bir pul gelmir. Bir yoldaşım hasta, az yaşlı hasta evladım var, onun da pensiyası kesilir. Bugün Sosyal Müdafiye Nazirliyinin karşısında əlilliyi ləğv edilən ya da əlillik ala bilməyən vətəndaşlar etiraz ediblər. Mən ucay... Səs direk şu an, ne Amerika'da durursun? Mən ancaq istəyirəm ki, gedən başqasının acağı tələb eləyəm ki, mənim yaşamak hüququmu versin. Bəs mən neyin əməliyəm? Hər ay gəlirəm ora, hər ay gəlirəm elə ged çağıracaq, düz bir ildir. 20 yanvar 2020-ci ildə mən işsizəm. Xahiş edirəm, bizim hüquqlarımızı bərpa eləyin. Hüquqlarımızı qorumursunuzsa, bu millətin gözünə niyə küfürürsünüz? Niyə cəmaatı işsizlik müavinəti vermirsiniz ki? İş yeri yoxdur. Mənim 57 yaşım var. Onda pensiya ver mənə. Mən nə etməliyəm? Mənim az yaşlı körpə xəstə uşağım var. Mən onu da dərmanlarını ala bilmirəm, özümün də dərmanlarımı ala bilmirəm. Məcburam gedən başqa sığınacaq istəyim. Mən bilmirəm kimə dərdimi deyim. Allah özü kömək olsun. Cahilsən sən, sahil deyilsən. Sahil olsaydın, cəmaatın dərdini alardın qucağına. Nəsə eləyərdin? Gələndən hamının çörəyini kəsibsən. Allah sənə nəhlət eləsin. Allah çörəyi bitirsin. Rədd ol burdan. Biz bir də səni kimi məmur lazım deyil. Daxili İşlər Nazirinə müraciət elədik, Yaşad Fonduna, Prezident Aparatdan yazdıq. Yaşad Fondu öz cibinə dilənçiliklə məşğuldur. Qapıları gəlib döymürlər, maraqlanmırlar. Nə şəhid ailəsinə maraqlanır, nə qazilərə. Xahiş edirəm, bu Prezident hara baxır? Deyirlər ki, incitmir. İndi mən də gəldim, müraciət elədim, ekspertlər. Demək olar ki, 5 aydır yoxdur pul. Bankdan pul götürmüşəm, yoldaşımı PT-də müalicə etmişəm, təhsilinə müalicə etdirdim, nevroloqunu eləyiblər, psixoloqu. İndi mən sözümü demək istəyirəm ki, vaxtilə çevik polis alay, Prezident Qvardiya axrananı qoruyan əskəri indi qoruyan yoxdur. Cavabı da bu olur ki, yoxdur da pul yoxdur. Necə yəni yoxdur? Öz pulunu verin. Nə qədər pul alır? Sənin nəyinə lazımdır ki, nə qədər pul alır? Xahiş edirəm. Bu işlə Sahiliyana nə əlili? Sahiliyan əlil qoymayıb. Hamını zəlil eləyib, zəlil. Bir də bilsinlər ki, zalimin zülmü çoxdursa, məzlumun ahı Allahı vardır. Unutmasınlar. Çıxar balalarından, əzizlərindən ahəstə-ahəstə. Bizi belə bugünə qoymasınlar, zəlil vəziyyətə salmasınlar. Əlillihimizi versinlər, haqqımızı versinlər.